Salam dostlar, bugün son vaxtlar məşhur olan toxunma tərzi videoların necə hazırlandığını sizə göstərəcəm. İlk növbədə hazırlamaq istədiyiniz şəkli süni intellektə referans verərək onu iplə toxunma tərzində düzəltməsini istəyirsiniz. Mən bunun üçün ChatGPT-dən istifadə etdim. Amma siz başqa süni intellekt alətlərindən də istifadə edə bilərsiniz. Prompt isə lazım olsa yazarsınız. Bu şəkli verəcəyiniz promptla daha da detallandıra bilərsiniz. Daha sonra labs.google platformasına daxil olursunuz. Bu, Google'un süni intellektidir. Əslində bunun üçün istifadə edəcəyiniz bir çox vasitə var. Mən hazırda Google VEO-nu video işləri üzrə ən yaxşı hesab edirəm. Google VEO-da isə Image to Video prompt verəcəyik, yəni şəkildən videoya çevirəcəyik. Bunun üçün promptu yazırsınız, istədiyiniz hərəkəti verirsiniz və 8 saniyəlik videonuz hazırdır. Videoları uzatmaq, səhnələr əlavə etmək də mümkündür. Bəzi səhvlərin isə olmağı normaldır. Bunu promptda dəyişikliklər edərək təkrar cəhdlərlə düzəldə bilərsiniz.